Mina Təmizləmə Agentliyi işğaldan azad olunan ərazilərdə icra olunan əməliyyatlar zamanı ötən ay ərzində aşkarlanan minaların sayını açıqlayıb. Anamadan verilən məlumata görə, Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubatlı, Cəbrayıl və Zəngilanda aparılan mina təmizləmə əməliyyatları zamanı piyada əleyhinə 96, tank əleyhinə 63 mina və 601 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Nəticədə 380 hektara yaxın ərazi mina və partlamamış hərbi sursatdan təmizlənib. 2020-ci il noyabr ayının 10-undan bu il fevralın 28-nədək azad olunmuş ərazilərdə ümumilikdə piyada əleyhinə 10600, tank əleyhinə 4865 mina və 14045 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Eyni zamanda 7560 hektar ərazi mina və partlamamış hərbi sursatdan təmizlənib.